Sağlam zavurçik, necəsən? O işin bir sənə danışmışdıq. Mən də sənə dedim ki, gəlirəm hara? Zaqatalaya. Bu dəqiqə Zaqatalada döyüləm mən. Gəlmişik Zaqataladan İlisuya. Yaxşı, gözəllik, təbiət. Adam nəfəs alır. Təmiz hava, gözəllik. Bəh, bəh, bəh. Dadada bundan çay axır. Nə bilim, sesini eşidirsən. Bu işim Krasata Qaqulya. Bu işim, nə bilim, Adıxayim. Oralarda kotejdə birindən qalırıq. Bu işim, qalxmışıq bura yuxarlığa, dağa. Mən buradayam. Göstərmirsən məni. Mən buradayam. Yılmaz, davay Yılmaz. Yaçıq olsun. Salam edək. Necəsin? Leyla oradadır. Leyla. Say hi. Hi. She speaks only English. She doesn't understand Russian or Azerbaijani. Nothing. Well, anyhow. Bu işim zavurçuk, bu işim qaqulya bu dizik. Keyfdəyim. Öpürəm səni. This video will be in YouTube. YouTube'da görüşərik. Öptüm.